Siz aziz gençler, müstakil Azerbaycan Respublikası'nın ne kadar çetinlikle başa geldiğini dert ederek, müstakil Azerbaycan Respublikası'nın geleceğini koruyup saklayacaksınız. Ben buna eminim. Gənclər, bəlkə ki, cəmiyyətimizin fəal üzvləri kimi ölkəmizin güclənməsində fəal rol oynayırlar. Mən gənclərin fəaliyyətini yüksək qiymətləndirirəm. Həm beynəlxalq müstəvidə, ölkə daxilində. Mən görürəm ki, bugün böyüyən gənclər xalqa, dövlətə bağlıdırlar. Çox önəmlidir. Gənclər gərək milli ruhda tərbiyə alsınlar.